Herkese salam, kanalıma hoş geldiniz. Haber verdiğimiz kimi şairə Nazilə Səfərli nənə olub. Nazilə Səfərli sosial media hesabından nəvəsi ilə yeni fotosunu və həyat yoldaşı ilə video görüntü paylaşaraq "Mən nənə, sən isə baba oldun" deyə video görüntü paylaşıb. Sözü gedən paylaşımları sizlərə təqdim edirəm. Biz də kanalımız adından Nazilə Səfərlini nənə olma münasibəti ilə təbrik edirik.